Son illərdə kosmosla bağlı layihələrdə böyük irəyləyişlər əldə edən və qərbli rəqibləri ilə arasında fərq yaradan Çin süni günəşdən sonra süni ay inşa edib. Hətta yeni yaradılan süni ayla yer peykinin cazibə qüvvəsini təqlid etmək mümkün olacaq. Nobel mükafatlı Rus fizik Andrey Geim'in əsəri əsasında qurulan simulyatorla astronomların əvvəllər edə bilmədiyi testlər indi həyata keçirilə bilər. Digər tərəfdən Çin 2030-cu ilə qədər Rusiya ilə birlikdə ayda baza qurmağı hədəfləyir. Süni ay sayəsində taykanaftlar və kosmonaftlar ayda necə quruculuq işləri görəcəkləri ilə bağlı təcrübə qazanacaqlar. South China Morning Post qəzetinin xəbərinə görə, süni ay Çinin Cyansu əyalətinin Xuzhou şəhərində yerləşir. Çinli alimlər 1,2 kvadrat metrlik kiçik bir otaqdan ibarət olan yeni ay simulyatorunda çəkisizlik və ya cazibə qüvvəsinin olmadığı mühit yaradıb. Həmin mühitin saniyə ərzində istənilən şəkildə tənzimlənə bildiyi açıqlanıb. Eyni zamanda simulyatorda ayın səthində olan yüngül qaya və qum dənələrindən ibarət səth yaradılıb. Həmçinin aydakı cazibə qüvvəsində işləmək üçün süni cazibə kamerası yaradılıb. Komanda aşağı cazibə qüvvəsinin levitasiya effektlərini simulyasiya etmək üçün güclü maqnit sahəsindən istifadə edir. Digər tərəfdən Çin 2030-cu ilə qədər Rusiya ilə birlikdə ayda baza qurmağı hədəfləyir. Süni ay sayəsində kosmonavtlar və taykanavtlar ayda necə quruculuq işləri görəcəkləri ilə bağlı təcrübə qazanacaqlar. SpaceX